Azərbaycanın şəxsiyyətinə salam. Sərt karantin rejimi qismən yumşaldılar və bu həm də o deməkdir ki, təhsil müəssisələri də öz iş sisteminə yavaş-yavaş qayıdır. Bəlli məsələdir ki, məhz pandemiyanın varlığı bizim təhsil sistemi üçün, ələxsus da şagirdlər üçün problemlər yaradırdı. Hər halda etiraf eləmək lazımdır ki, müəllimlə kontakt, onunla birbaşa üzbə-üz oturub dərsləri öyrənmək tamam başqa məsələdir. Və tədricən artıq fevralın 1-dən etibarən ümumi təhsil müəssisələrində ibtidai siniflər üçün əyani formada təhsilin davam etdirilməsi planlaşdırılıb. Bu özündə də bir sıra sualları ehtiva edir və məhz bu suallara cavab tapmaq üçün Bakı Şəhər üzrə Təhsil İdarəsinin müdiri Mehriban xanım Vəliyeva bu gün real intervyudadır və Mehriban xanımla bu istiqamətdə danışa bilərik. Beləliklə, uşaqları məktəbdə oxuyan valideynlər, diqqətiniz bizdə olsun. Mehriban xanım, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Mən də dəyərli tamaşaçılarımızı salamlayıram. Yəqin ki, hamı üçün maraqlıdır ki, növbəti proses tədrisdə necə olacaq? Hal-hazırda təkcə Azərbaycan deyil, ümumiyyətlə bütün dünya koronavirus infeksiyasına qarşı mücadilədədir. Və pandemiya təkcə təhsili deyil, bütün cəmiyyəti sınaq qarşısında qoyur. Və düşünürəm ki, bu sınaqdan yalnız birgə səylə, yekdil iradə ilə çıxmaq mümkündür. Son dövrdə 44 gündə baş verən müharibənin əsasında, qələbəmizin əsasında duran həmrəyliyi, mütəşəkkillik, birlik məhz bunu bir daha sübut etdi. Dediyiniz kimi çox şükürlər olsun ki, artıq yumuşalmalar baş verir və karantin rejimi səngiyir, belə deyək, və artıq sayılar azalır və bu da şərait yaradır ki, ümumi təhsil müəssisələrində əyani tədrisə keçid mümkün olsun. Və 22 yanvar 2021-ci il Nazirlər Kabinetinin qərarı verildi. Bu qərarda deməli, xüsusi karantin rejimi dövründə, təhsil müəssisələrində fəaliyyətin təşkili ilə bağlı əlavə tədbirlər barədə olan qərar idi. Və buna əsasən artıq fevral ayının 1-dən sevindirici haldır ki, birinci siniflərimiz və məktəbə qədər qruplarımız artıq əyani tədrisə keçid edəcək və əyani tədris mərhələli şəkildə təşkil olunacaq. Bakı, Sumqayıt və Abşeronda məktəbə qədər qruplar həftədə 2 dəfə, ibtidai siniflər, yəni 1-ci, 4-cü siniflər həftədə 3 dəfə olaraq əyani tədrisə keçid edəcəklər. Növbəti 2 həftə ərzində qərar veriləcək. Bu qərar 5-9-cu siniflər haqqında olacaq. Planlama belədir ki, ola bilər ki, Bakı, Sumqayıt və Abşeron, deməli, Abşeronda 5-9-cu siniflər həftədə 2 dəfə əyani tədrisə keçid etsin. Amma mövcud vəziyyətdən asılı olaraq qərar dəyişə də bilər. Məhz əyani təhsilin 3 dəfə olması ilə bağlı bir təbii ki, valideynlərdə suallar yarana bilər. Bu özü nə ilə bağlı? Hər halda düz distant təhsil keçirik. Bu barədə hələ mən suallarım var distant təhsil ilə bağlı. Amma əyani təhsilin effektini mən bilirəm ki, heç nə verə bilməz. Amma bu ilə belə yenə də biz 3 dəfəyə keçirik. Niyə? Burada hansı məqamlar var? Əlbəttə, mən sizlə razıyam. Yəni, canlı ünsiyyət heç nə əvəz eləyə bilməz, xüsusilə kiçik yaş səviyyəsində. Amma onu da qeyd edeyim ki, hibrid təhsilə keçid mövcud vəziyyətdən asılı olaraq seçilmiş bir model idi. Çünki bilirsiniz ki, Dünya Səhiyyə Təşkilatları karantin rejimi ilə, pandemiya ilə bağlı müəyyən yəni, qərarlar və qaydalar qoyur və bu qaydalara əsasən də yəni, məsafənin gözlənməsini təmin etmək üçün əlbəttə ki, əyani tədrisi tam şəkildə təmin etmək ona görə mümkün olmurdu ki, say çoxluğu siniflərdə bu qaydanın pozulmasına gətirib çıxara bilərdi və o qaydalar pozulmasın deyə siniflər iki qrupa ayrılır və sahə etibarilə məktəbdə yerləşmə, yəni sıxlığın nəzərə alınması baxımından əyani tədrislə distant təhsilin hibrid formada tətbiqi ən optimal bir variant idi, seçilmiş bir variant idi. Deməli, əgər mən düzgün başa düşdümsə, həftədə 3 dəfə əyani təhsil alan şagird qalan 3 günü bir A qrupun götürək məsələsi sinifdə, növbəti həftənin 3 günü distant olaraq
təhsilini devam etdirir və eyni ilə də həmin o sinifin B qrupu, A qrupu əyani təhsil aldığı halda distant təhsilə məşğul olur. Bəli, tamamilə doğrudur. Yəni ki, əgər sinifdə şagird sayı 20-dən çoxdursa, deməli siniflər iki qrupa bölünür və həmin iki qrupa uyğun olaraq nümunəvi tədris planına uyğun olaraq cədvəllər qurulur. Həmin cədvələ uyğun olaraq birinci qrup əgər 3 gün əyanidədirsə, həmin qruplar distant təhsil keçirlər. Digər 3 qrup isə digər 3 günü tədrisi təmin edir və yaxud da ki, növbəli şəkildə birinci, ikinci növbə gözlənilməklə tədris təmin olunur. Düzdür, bəlli məsələdir ki, məsələ hətta bu qrupların varlığı, məsafə, bütün bunların hamısı vacib tədbirlərdir. Amma digər tərəfdən olur az yaşlılara və yaxud da ki, o psixologiyadan daha çox asılıdır. Maska ilə sinifdə oturmaq, onları başa salmaq elə də asan məsələ deyil. Hər bir halda deməli, məktəbin özündə sanitar gigiyenik vəziyyəti nəzarətə çox ciddi formada saxlamaq lazımdır. Bunun üçün hansı tədbirlər həyata keçirilir? Hətta uşaqlar maskasız sinifdə otursa belə ola bilər, deyil, dəcəldir, oturmur maska ilə. Amma hər bir halda sanitar gigiyenik vəziyyətin nəzarəti məktəblərdə. Sentyabr ayının 10-unda Nazirlər Kabinetinin ümumiyyətlə təlim-tərbiyə prosesinin təşkili ilə bağlı müvəqqəti qaydaları yəni, qərar kimi tətbiq olundu və bu qərardan çıxaraq, yəni qaydalar ümumtəhsil müəssisələrində təlim-tərbiyə prosesinin təşkili üçün mühüm qaydalardır. Və orada bütün punkt-punkt, bütün məsələlər nəzərə alınıb, məsafənin gözlənilməsi, məsələyə daxil olarkən hərarətin ölçülməsi, sanitar-gigiyenik qaydalara riayət olunması, bu istiqamətdə maarifləndirici prosesin aparılması, broşurların, plakatların təmin olunması təhsil müəssisələrində. Və sentyabr ayından artıq bu təcrübə var. Məsafə üçün hətta həyatda müəyyən deməli, qeydlərin aparılması, sinif otaqlarının tənəffüs zamanı havalandırılması, hər dərsdən sonra 10 dəqiqəlik tənəffüsün olması, növbələr arası 1 saatın dezinfeksiya üçün ayrılması və s. Yəni, bu kimi qaydalara əməl olunur və bu qaydaları nəzarətdə saxlamaq üçün onu da qeyd edeyim ki, hər bir təhsil müəssisəsində operativ nəzarət üzrə deməli, məsul şəxs təyin olunur. Onun özünün fəaliyyət planı var. O fəaliyyət planını əsasən o nəzarət edir. Buna eyni zamanda təhsil müəssisəsinin rəhbərliyi də cavabdehdir. Başqa bir tərəfdən isə Təhsil Nazirliyinin sentyabr ayında monitorinqlə əlaqədar olaraq əmri imzalanıb. Həmin əmrə əsasən həm Təhsil Nazirliyi, həm təhsil idarələri mütəmadi olaraq monitorinqlər keçirir və həmin monitorinqlər əsasən bu qaydaların tətbiqinin nəzarətdə saxlanması mahiyyəti daşır. Bir məsələni də qeyd etmək istəyərdim. Bizim Bakıda 308 ümumtəhsil müəssisəsi var. Onun 185-ində məktəblinin dostu fəaliyyət göstərir. Onların da köməyi çoxdur. Onlar hər gün deməli, məlumat ötürürlər və həmin məlumat da əslində nəzarəti tənzimləmək üçün, prosesi izləmək üçün çox böyük rol oynayır. Dezinfeksiya işləri mənim üçün maraq kəsb eləyir. Düzdür, mən deyə bilmərəm ki, hər halda bizim orqanizmimizə bu böyük adamlar bizə elə də təsir göstərməz. Amma hər halda mənim üçün uşaqların sağlamlığı da maraqlıdır. Məhz dezinfeksiya işləri məktəbdə aparılarkən hansı məqamlara xüsusi fikir verilir? Deməli, mən bir şeyi də unutdum deməyə, bayaqları siz sual verdiniz. Əslində, 12 yaşa qədər maskanın taxılması müstəqildir. Valideynin seçimindən və şagirdin özündən asılı olaraq, bu da yaş səviyyəsini nəzərə alaraq belə qəbul olunur. Müəllimlər isə ya üst süpərindən və yaxud da ki, maskadan istifadə edə bilərlər. Sanitar-gigiyenik qaydaların qorunması üçün, deməli, qaydaların tətbiq olunması üçün məktəbdə maarifləndirici işlər aparılır və hər yerdə demək olar ki, plakatlar asılır, hər şagirdə xüsusi broşurlar verilir. Dezinfeksiya məsələsinə gəldikdə isə Təhsil Nazirliyi tərəfindən ümumiyyətlə dezinfeksiya edici maddələr, virusa qarşı müəyyən vasitələr, hər bir şeylə məktəblər təchizi olunublar. Amma bununla yanaşı mütəmadi olaraq təhsil müəssisələri mərkəzləşmiş şəkildə dezinfeksiya olunur. Bu, ümumi mərkəzləşmiş qaydada aparılan dezinfeksiya
yani tədbirləridir. Amma eyni zamanda təhsil müəssisələrinin özünün tərkibində də müəyyən qaydalar var. Bayaq qeyd etdiyim kimi tənəffüs zamanı partaların yəni dezinfeksiya olunması və yaxud da ki növbələr arası dezinfeksiya olunma prosesi qaydalara uyğun olaraq təhsil müəssisəsi tərəfindən aparılır və Təhsil Nazirliyi tərəfindən də bütün vasitələrlə onlar təmin olunurlar. Siniflərdə sıxlıq, hətta belə təsirlərə də baxanda nə cür qaydasına salına bilər? Məhz sinifdə neçə parta varsa, uşaqların sayı həmin o partaların sayına bölünür. Hər halda məktəbdə burada hər şey riyaziyyatın üstündə qurulur və bir partada bir şagirdin oturması şərti ilə məsafə qoruna biləcəkmi? Məsafə 1 metr yarım nəzərdə tutulduğundan bir partada iki şagirdin oturması mümkün deyil. O səbəbdən elə ilk gündən hibrid formaya keçid də bununla əlaqədar idi. Bir partada yalnız bir şagird otura bilər və məsafə 1 metr yarım olaraq qorunmalıdır, gözlənməlidir. Bu cəhətdən təbii ki, 20 nəfərdən çox olan sinifləri yarım qruplara bölmək məcburiyyətində qalırıq və siniflərdə də hər yarım qruplara bölünərkən hər şagirdə bir parta olmaqla bunu tənzimləyirik. Bu, əlbəttə, çox böyük sıxlıq yaradır. Bayaq qeyd elədiyim kimi, sadə dildə desək, əgər bir məktəbdə 50 sinif varsa, o əgər iki qrupa ayrılırsa, artıq 100 sinif olur. Bu da məktəbdə sıxlıq əmələ gətirir. Ona görə növbəlilik və əyani tədrislə distant tədrisin növbəliliyinin tətbiq olunması ən optimal və real variantdır. Düzdür, siniflər bölünür və siniflər bölünməsində baxmayaraq həftə ərzində tədris davam edir. İstəyir distant, istəyir və yaxud əyani formada. Bu artıq hibrid forması təhsilin. Belə olan halda, valideynə hansısa bir seçim yeri qoyulurmu ki, mən Övladlarımı məktəbə göndərmək istəmirəm, elə necə distant təhsil alırdısa, elə də təhsilini alsın, tək ki, övladım salamat qalsın, yoluxmadan mümkün qədər azalda bilim. Əlbəttə ki, bu da təbiidir. Hansı valideyn ki, öz övladını səhəti ilə bağlı bunu təhlükə hesab eləyirsə, o distant təhsili seçə bilər. Yəni, əyani tədrisdən imtina edə bilər, amma bu mənada ki, o mütləq iltizam sənədi imzalamalıdır. İltizam sənədi imzalayan valideyn artıq öhdəlik götürür. Bu öhdəlik nədən ibarətdir? Həmin valideyn öz övladının müstəqil təhsilinə cavabdehdir. Yəni, o həm distant təhsildən, həm də tele dərslərdən istifadə eləyərək öz övladını tədrisə cəlb eləməlidir və mütləq şəkildə, əyani şəkildə övladı məktəbə gəlməsə də o mütləq qiymətləndirmədə iştirak etməlidir. Hər bir halda o imtihan deyək də adına belə adi formada. İmtihan deməyək, çünki imtihan nədənsə həmişə çox zaman belə qorxuzur insanları. Bu sadəcə qiymətləndirmədir. Bilirsiniz, qiymətləndirmə əslində öyrənmə prosesinin bir komponentidir. Onsuz biz nəyə nail olduğumuzu ölçə bilmirik. Hər hansı bir nəyisə alanda əlbəttə ki, onun çəkisi, ölçüsü, bunlar hamısı vacib şərtlər. Orada da buna ümumiyyətlə, valideyn də, şagird də, Təhsil müəssisəsi də artıq şəffaf və real şəkildə yanaşmalıdır. Bu, mənim əldə etdiyimin nə dərəcədə olduğunu göstərən bir komponentdir. Bundan imtina etmək və burada nələrəsə əl atmaq məncə doğru deyil. Distant təhsil, uzun müddət distant təhsil aldı uşaqlar və mən indi təbii ki, deyə bilmərəm ki, vəziyyət nə yerdədir, bu distant təhsilin hansı effektləri oldu. Amma hər bir halda pedagog kimi sizdən soruşmaq istəyirəm, distant təhsil ümumiyyətlə qani edici bir elementdirmi? Distant təhsil əslində bütün dünyada tətbiq olunan bir modeldir. Biz istəsək də, istəməsək də, əgər texnoloji əsrdə yaşayırıqsa, bunu qəbul etməliyik və buna hazır olmalıyıq və övladlarımız da buna hazır etməliyik. Yəni, gələcəkdə bundan imtina etmək mümkün olmayacaq. Amma distant təhsil hal-hazırda məni qani edirmi? Ümumiyyətlə, belə deyək, təhsil işçilərini qani edirmi sualına bu tərəfdən yanaşaq ki, biz nə zamandan buna başladıq? Təbii ki, bu ilkin məqamdır. Biz mart ayından virtual məktəb platforması yarandı. Təsəvvür edin ki, bu virtual məktəb platformasında hal-hazırda
Bakı şəhəri üzrə 455.994 şagird varsa, onun 426.229 nəfəri artıq onda qeydiyyatdan keçib. Yəni artıq prosesə qoşulub və yaxud da ki, müəllimlər 28.354 müəllimdirsə, onun 26.918 nəfəri artıq qeydiyyatdan keçib. Yəni ilkin məqamda bizim deməli, əldə etdiyimiz artıq virtual məktəbdən və bu alətlərdən istifadə bacarıqlarının formalaşmasıdır. Keyfiyyətə gəldikdə isə biz deyə bilmərik ki, bugün distant təhsildə keyfiyyətli tədris prosesi tam təmin olunub. Amma inandırıram sizi ki, yəni biz müşahidə edirik, baxırıq, çox gözəl müəllimlərimiz var, çox fədakar müəllimlərimiz var. Hətta heç virtual məktəb olmadığı dövrdə artıq müxtəlif platformalardan şagirdlərini öz ətrafını toplayan müəllimlər var. Özləri, yəni öz təşəbbüsləri ilə hətta bildiklərini bölüşmək üçün kiçik, yəni video çarxlarla paylaşan müəllimlərimiz var. Mən elə buradan onlara öz təşəkkürümü bildirirəm. Onları fədakar peşə sahibləri hesab eləyirəm. Amma düşünürəm ki, bizim bu sahədə hələ böyük işlərimiz qabaqdadır. Elektron metodika formalaşmalıdır. Elə bu məqsədlə Bakı Şəhər Təhsil İdarəsi virtual məktəbdə bir gün layihəsini həyata keçirdi əvvəlki həftələrdə. Təxminən 50-dən yuxarı dərs dinlənildi. Burada məqsəd ondan ibarət idi ki, biz deməli, müşahidələrlə bir monitoring aparaq, hansı vəziyyətdə olduğumuzu görək. Və biz sonra təhlillər apardıq və bu təhlillərə əsasən də təlimatı məktublar hazırlayıb müəssisələrə göndərdik ki, diqqət yetirmək lazımdır. Elektron deməli, vasitələrdən istifadə zamanı alətlərdən məqsəd yönlü düzgün istifadə etməyə, məqsədli və müstəqil öyrənmə prosesinə və düşünürəm ki, bu ətrafda artıq bir belə deyək, daha keyfiyyətli tədris məkanını qurmaq elementini əldə eləyəcəyik. Sonraki məqamlarda isə biz artıq düşünürük ki, elektron dərs layihəsi həyata keçirək və fikirləşirəm ki, orada bizim müəllimlərimiz həm beynəlxalq təcrübədən, həm yerli təcrübədən istifadə eləyərək müəyyən vasitələr tapacaqlar, daha da inkişaf eləyəcəklər və bir sistemli elektron metodikanın yaraması prosesi başlayacaq və gələcəkdə bunu əldə eləyəcəyik. Hər bir halda valideyn əgər hər şeyə rəğmən, heç nəyə hətta baxmadan belə distant təhsili seçirsə, müəllimlər bu dərsləri məktəblərdən necə təşkil edə bilərlər? Bilirsiniz, deməli, müəllimin tarif cədvəlinə uyğun olaraq həftəlik dərs yükü var. O dərs yükündən artıq biz onu əlbəttə ki, məcbur eləyə bilmərik. Çünki bu maliyyə məsələləridir. O səbəbdən, deməli, əyani tədris və distant tədris tətbiq olunur. Valideyn öz övladını distant təhsilə cəlb edir. Və müəllim əlavə olaraq ona hər bir şagirdə əyani tədris əvəzinə, əyani dərs əvəzinə distant dərsi hər bir şagirdə təbii ki, verə bilməz. Bu mümkün olan iş deyil. Amma məktəbdən müəllimin distant təhsili təşkil etməsi üçün məsələlərdə əgər bu karantin rejiminə zidd deyilsə, yəni epidemioloji vəziyyətdən asılı olaraq, sanitar gigiyenik qaydaları qorumaqla onu təşkil edə bilər, o vasitədən istifadə edə bilər. Müəllimlər əslində öz dərs yüklərindən əlavə olaraq əslində öz şagirdlərinə kömək eləyirlər. Yəni bunu valideynlər bilirlər, bunu deməyə ehtiyac yoxdur. Amma bunu biz məcburiyyət qarşısında əlavə dərsdir deyə bilmərik. Və qısa bir sual verib, qısa bir cavabını almaq istəyirəm. Virtual dərslərdə iştirak etmək imkanı olmayan şagirdlərin biliyini qiymətləndirmək, məhz qiymətləndirmək doğru yoldur mu? Ümumiyyətlə, bayaq qeyd etdiyim kimi, qiymətləndirmə ölçmənin bir, daha doğrusu, öyrənmənin bir komponentidir. Ona görə də əgər biz qiymətləndirmə aparmırıqsa, deməli, öyrənmə prosesini necə həyata keçirmişik, nəyə əldə eləmişik, bunu müəyyənləşdirə bilmirik. Bilirik ki, ümumiyyətlə, məktəblərdə təhsil alanların attestasiyası ilə bağlı ümumi qaydalar var. Amma bu distant təhsil prosesində 18 yanvarda Təhsil Nazirliyinin kollegiyası tərəfindən
müvəqqəti qaydalar təsdiqləndi. Həmin müvəqqəti qaydalara görə birinci yarım ilin sonunda ümumiyyətlə, distant qaydada şagirdlərimiz qiymətləndirilməli idilər və bu proses artıq Bakı məktəblərində başlayıb. Və təbii ki, sizin sualınız ona gəlib çıxır ki, əgər distant təhsildən şagird kənardırsa, o necə qiymətlənəcək? Bayaq qeyd etdiyim kimi, əgər valideyn iltizam sənədi imzalayıbsa, deməli, o öhdəlik götürüb ki, şagirdin qiymətləndirilməsində cavabdehdir. Bu səbəbdən yəni buna da müəssisə də müəyyən şərait yaradır və qaydalar da müəyyən şərait yaradır. Yəni, fevral ayının birindən məktəblər açılandan sonra distant qiymətləndirmədə iştirak etməyən şagirdlər əyani şəkildə bir ay ərzində qiymətləndirmədə iştirak edə bilərlər. Yəni, bunu müəssisələr təşkil edəcəklər. Anladım. Çox sağ olun, Mehriban xanım. Minnətdaram sizə. Buyurun. Hazırlaşaq dərslərə. Çox sağ olun. Uğurlar. Mehriban xanım Vəliyeva, Bakı Şəhəri üzrə Təhsil İdarəsinin müdiri, məhz fevralın birindən məktəb tədris məsələlərində başlanacaq, tədrislə bağlı əksər suallarımızı cavablandırdı. Dərslərə hazır olmalıyıq. Valideynlər də, uşaqlar da. Salamat qalın. Əsas olun.